Ermənistan tərəfi buraxılış məntəqəsi təsis edilən gündən yüzlərlə erməni sakinlərin azərbaycanlı sərhədçilərlə qarşılıqlı anlayış və əməkdaşlıq ruhunda hər iki istiqamətdə keçidini həzm etməyərək bu kimi təhrikçi addımları təkidlə davam etdirməkdə maraqlıdır. Bu fikirlər Azərbaycan Xarici İşlər Nazirliyinin Ermənistan tərəfinin iyunun 24-də yaydığı bəyanatına dair şərhində əksini tapıb. Qeyd olunub ki, Qarabağ bölgəsində yaşayan erməni sakinlərə qarşı güya humanitar təhdidlərin olması ilə bağlı iddiaların heç bir əsası yoxdur. Özlərini erməni sakinlərin nümayəndələri kimi təqdim edən şəxslərin hər vəchlə Azərbaycanın yardım təkliflərindən imtina etməsi erməni tərəfinin bu məsələdən öz dar siyasi məqsədləri üçün yararlandığını göstərir.